Rusiya prezidenti Vladimir Putin Ermənistan səfər edib, lakin İrəvana yolalanmazdan əvvəl Vladimir Putin prezident Ulhaməliyə zəng edib. Dövlət başçıları Azərbaycan-Ermənistan sərhədində təhlükəsizliyin təmin olunması və Cənubi Qafqazda nəqliyyat əlaqələrinin bərpa edilməsi üzrə üçtərəfli formatda işin davam etdirilməsinin vacibliyini vurğulayıblar. Noyabrın 24-də isə Rusiyanın Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması üzrə xüsusi nümayəndəsi İqrar Xavayev Prezident İlham Aliyevin qəbulunda oldu. Görüşdə sülh müqaviləsinin hazırlanması üzrə danışıqlar prosesi, Ermənistan tərəfinin üzərinə düşən öhdəlikləri icra etməməsi, Sonçada keçirilmiş son görüş və onun nəticələri ilə bağlı ətraflı fikir mübadiləsi aparıldı. Xəvəyevin səfərin pərdə arxası məqamları barədə irəli sürülən ehtimallardan biri də odur ki, əziz tamaşaçılar, başinyan Rusiyanın təklif etdiyi sülh sazişi ilə tam razıdır və düşünür ki, həmin təklif özündə Qarabağın statusu məsələsini də ifadə edəcək. Bir sözlə, Yerevan Qarabağ ermənilərinin taleyini Rusiyanın ixtiyarına buraxır və hesab edir ki, Bakı nəhayətə Kremlin emsarları ilə bir masa arxasında yerləşəcək və nələrəsə razı olacaq. Əsla olmayacaq. Azərbaycan öz şərtlərini dəfələrlə bildirib və hüquqi baxımdan da təsbit edib və salam, Qarabağdakı ermənlərin taleyinə gəlincə bu artıq Azərbaycanın daxili işidir və imkan versələr rəsmi Bakı bu məsələni də daxili işi kimi yoluna qoyar. Proses artıq başlanmışdı da, amma müdaxilə oldu. Və bu gündə müdaxilələr var. Təəssüf ki, müdaxilə edənlər siyahısında birinci yeri elə Rusiya tutur. Vardan yanı Qarabağ'a göndərməklə. Odur ki, Paşinyanın hər dəfə olduğu kimi QTMD iclasında tez-tez Putina baxaraq sanki onunla həmrəy olduğu görüntüsünü yaratmağa çalışması təbii idi. Amma həmin iclasda Rusiya prezidentinin dediyi söz İrəvanı sözün əsir mənasında pərt etdi. Pozyitivno otsenivayem v etoy svyazi proshchidy v Sochi Azerbaycan va Ermenistan liderlərinin oktyabrın sonlarında mənim iştirakımla Sochi-də baş tutan görüşünü müsbət qiymətləndiririk. Aparlan danışıqlar prinsipal məsələlər üzrə kompromisin əldə edilməsi üçün yaxşı imkanlar yaradır. Əsas odur ki, birgə bəyanatda əvvəlki 2020 və 2021-ci illərdə yüksək səviyyədə keçirilən görüşlər zamanı götürülmüş öhdəliklərə diklik öz əksini tapır. Yalnız sərhədlərin delimitasiyası, kommunikasiyaların açılması, humanitar məsələlərin həlli sayəsində Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılmasına nail olmaq mümkündür. Ustoychivoy normalizatsiya otnosheniy Ermenii i Azerbaydzhana. Ümid edirik ki, bu sonda İrəvan və Bakı arasında sülh sazişinin imzalanmasına gətirib çıxaracaq. Yerevan i Bakı. Yəni biz də ümid edirik ki, Üstelik həm Lukashenka, həm də Putin'in çıxışında Paşinyanın irəli sürdüyü tezislərə sərt reaksiya verə, konkret Azərbaycanın işğalçı olduğunu qətiyyətlə rədd etdiklərinə və Ermənistana yaranmış imkandan maksimum istifadə etməyi məsləhət gördüklərinə, əksal da Paşinyanın QTMT-yə olan güvəninin boşa çıxacağına işarə vurduqlarına görə böyük təşəkkür edirik. Doğrudan da düzü düz, əyrini əyri deyəndə çox gözəl görünür. Amma yalnız deməklə kifayətlənməyə də olmaz, konkret addımlar atılmalıdır və 10 Noyabr bəyanatında yer alan bəndlər bir-bir icra edilməlidir və salam nə qədər ki bu olmayacaq, salam münasibətlərdən və regionda sülhdən, təhlükəsizlikdən, əməkdaşlıqdan danışmaq da mümkün olmayacaq.